ölümə tərk edilməməlidir. Amma mən yenə deyirəm, Əfqan günahsızdır. Və Azərbaycan qanunlarına görə bu cinayəti etdiyi halda belə ev tutsaqlığına buraxıla bilər. Hər halda bu cinayəti etməyibdir, o bəraət və azadlıq almalıdır. Amma bu cinayəti etdiyi halda belə ev tutsaqlığına buraxıla bilər. Və Ədliyyə Nazirliyinin tibb baş idarəsindən tələbim odur ki, Əfqanın sağlamlığının hansı vəziyyətdə olduğunu çox gözəl bilirlər. Onunla bağlı sənədlər versinlər. Çünki mən artıq bezmişəm. Bu ölkədə heç bir qurum mənə İraq tutsa da, məndən məsələn baş prokuror İraq tutur ki, niyə digər dövlətlərə müraciət edirsiniz? Burada mən bir baş prokurora bir daha müraciət edirəm. Eyni zamanda ona ünvanlayıram bu sözlərimi ki, bu yaxınlarda bilirsiniz ki, jurnalistlər erməni vəhşiliyi nəticəsində mina basdırmışdılar və həlak oldu. Allah jurnalistlərə rəhmət eləsin. Və baş prokuror xarici dövlətdən bəyanat istəyir, müraciət edir. Demək ki, bu ermənilərə qarşı gün çatmır da müraciət edir. Və mən də gücüm çatmır da bunlara qarşı, bunların etdiyi haqsızlığa qarşı, dövlət qurumlarına, prezident aparatına müraciət edir, baxmırlar. Niyə onda baş prokuror mənə deyir ki, niyə sən digər ölkəyə müraciət edirsən? Və siz dünən niyə digər ölkəyə müraciət edirsiniz, mən də sizin kimi? Çünki mənim səsimi eşitmirsiniz. Mən hər dəfə yaxınlaşıram, aidiyyəti qurumlara bildirirəm ki, mənə həyat yoldaşım vəziyyəti ağırdır, adam etiraz edir, adamın işinə ədalətli baxın. Amma bunun qarşılığında nə gördük? Bunun qarşılığında mən təqiblərə və təciblərə məruz qaldım. Mənim tələbim, qanun tələblərim heç bir icra edilmədi. Heç ümumiyyətlə, mənim tələblərim, heç ümumiyyətlə, vətəndaş olaraq məni saymadılar. Nəinki məni, haqqı sözü toplamanın heç kəsi saymadılar. Ona görə də Ədliyyə Nazirliyinə indi hal-hazırda müraciət eləmişəm, telefon zəngi etmişdi. İndi müraciət edəcəm və qanunla bizə sənədləri versinlər. Mən başqa ölkələrdən kömək istəyirəm. Çünki mənim yoldaşım orada ölməyinə mən göz yuma bilmərəm. Azərbaycan hökumətində aidiyyəti qurumlar buna göz yuma bilərlər. Amma mən ona göz yuma bilmərəm. Ona görə indi sənədləri alacağım və digər ölkələrə müraciət etməliyəm. Çünki bu ölkədə bizim səsimizi və sözümüzü eşitmək istəmirlər. Deyim ki, bilmirlər, çox gözəl məlumatları var, çox gözəl xəbərləri var və Əfqan hər an ölə bilər, həyatını itirə bilər. Lakin bunların maraqlı deyil. Çünki yenə deyirəm, müalicə müəssisəsində gündə bir adam ölür. Bunlara çox adi gəlir bu. Yəni ki, Əfqan öldü, gerisi öldü. Bunlar şu maraqlı deyil. Amma mən həyat yoldaşımın və günahsız bir insanın, iki uşağım var, iki uşağımın atasının orada ölməsində mən göz yuma bilmərəm. Bu mümkün də deyil. Ona görə də indi müraciət edəcək sənədləri xarici dövlətə, təşkilatlara müraciət edəcək ki, mənim həyat yoldaşımın həyatını xilas eləsinlər. Çünki bunlar üçün yenə deyirəm, vətəndaşın həyatı önəmli deyil. Qərəzli yanaşırlar Əfqana, böyük bir qərəz var. Qərəz olmasaydı yenə deyirəm, ədalətli baxanlardı. Qanun nəyi tələb edirsə onu istəmişəm. Amma qanunu heç bir tələb icra olunmayıbdır. Sevinç xanım, demək, apellyasiyanın qərarından kassasiya şikayəti vermişsiniz. Bəs ali məhkəmə gedir ki, vəziyyəti də belədir. Vəziyyəti nəzərə alıb niyə, yəni öyrənmisinizmi, niyə tezləşdirmədiniz? Demək, ali məhkəmə əslində ali məhkəmə bir hakim təyin olundu. Mən adını unutmuşam. O hakimdən apar topar götürdülər digər, səbəbəmsə İlkin adlı hakimə, soyadını unutmuşam indi, verdilər. Və mən bir də başa düşürəm ki, bu hakimin o hakimə sadəcə vaxt qurdurlar ki, Əfqan biraz da dizi çönsün yerə, Əfqanın biraz da, yəni Əfqanı ən az azadlığa buraxsaq məhv edəyək, öldürək, cəsədini verək azadlığa, nəfəsi getsin yenə buraxdıq da azadlığa. Əslində onların fikrini mən bilirəm, onlar niyə bilirlər? Onlar Əfqanı təmiz məhv edin azadlığa buraxmaq istəyirlər, amma mən bütün dünyaya, bütün təşkilatlara müraciət edəcəm ki, bunlar Əfqanı, günahsız insanı və günahsız bir jurnalisti qəsdlə, göz görə-görə öldürür. Eyni maddənin ittihamı olunan Sakit Muradov, dələdi, ustırnaq arası jurnalist, icra hakimiyyətlərinə, daha sonra nə bilim, o digər qurumlara işləyib, oradan-buradan pul alan jurnalist, gəlir Əfqanın üstündə məhkəmədə durur, istintaqda bir ifadə verir, məhkəmədə digər ifadə verir. Adam rəsmən deyir ki, bu cinayət eləmişəm, bizim amma hakimlər, rüşvətxor hakimlər onu azadlığa buraxır. Niyə? Çünki elə Sakit Muradov da o hakimlərin tayıdır, onu kimi sifarişi icra edir, yuxarıdan nə deyirlər onu icra edirlər. Və sılan, başqa bir burada səbəb mən görmürəm, ancaq sifarişi icra edirlər. Tələb edirəm həyat yoldaşımın azadlığını, tələb edirəm bəraətini, tələb edirəm ki, günahsız insan orada ölə bilməz. Və Azərbaycan qanunu bunu demir, bunu bu cinayətkar məmurlar edir, bunu Azərbaycan qanunu demir ki, vətəndaş ölsün. İndi müraciət edəcəm, müraciətimi nə qədər sayacaqlar, nə qədər qəbul edəcəklər, nə qədər tələbimi yerinə yetirəcəklər qanun çərçivəsində, bir qədər görəcəyik. Təşəkkür edirəm.